eləyiblər və xəstələri vaxtında xəstəxanaya çatdırmışlar. Yəni, gecə gəlməyi nəzərə tutursunuz da, gecə gəlib yenə buluşub gediblər. Amma Basiyyə Nazirliyindən bildirildi ki, onlar özləri imtina ediblər, yəni vəziyyətlər... O, çox da imtina eləsin, indi həkimdir, o görür vəziyyət nə yerdədir. İlkin tibbi yardım göstərilməliydi və onları xəstəxanaya çatdırmalıdır. Və bizim narahatçılığımız bundan ibarətdir. İndi necədir xəstələrin vəziyyəti? Mən özüm Həmidə adlı tələbənin vəziyyəti nisbətən belə yaxşıdır, Allah kömək olsun, dadına çıxsın. Amma mən qardaşımın qızı zəif. Dədir ağzından qan filan gəlib, düzdür bu sizə? Mən eşitmişəm, mən dəqiq bilmirəm. Oldu, sağ olun. Siz sağ olun. Bir ayrıca danışa bilərsiniz bir dəqiqə. Kim valideyniniz siz? Mən Dilrubə Quliyevanın əmisiyəm. Vəziyyət nə yerdədir? İndi zəifdir vəziyyəti. İndi müalicəsi gedir, sağ olsunlar, buranın həkimləri. Universitet rəhbərliyi burada olub, ciddi maraqlanıblar. Səhiyyə Nazirinin mavini burada olub. Yəni, nəzarətdədir. Amma, yenə deyirəm, bir valideyn olaraq, bir əmsi olaraq bizi üzən narahat edən təcili tibbi yardımın laqeyd münasibəti olub. Elə vəzifəmi yerinə yetirdim, gəlib baş çəkib, bir iğnə vurub gedib. Bu, belə olmamalıdır. Onlar vəziyyəti doğru düzgün qiymətləndirməliyiblər və təcili tədbiri həyata keçirtməliyiblər. Maalesef ki, eləməyəcəm. Siz gedə bildinizmi yaxınızın yanına? Bəli, gördüm. Zəifdir, amma... Onu özündə demək, danışa bildimi sizə məsələn? Yox, danışmadı, sistem altındadır. Amma həkimlər, sağ olsunlar... Nə deyirlər həkimlər bəs? Durumu ilə bağlı. Bəli? Yəni, durumu ilə bağlı həkimlər nə deyir? Durumu ilə bağlı, dedi, müalicə olunur, əlinizdən gələni edirik ki, hər şey yaxşılığa doğru geçsin. Çox sağ olun. Digər tələbələr vəziyyəti, digər qızların vəziyyəti nə yerdədir? Onun biri rəhmətə gedib, eşitdiyimizə görə, amma o birisi biz Allaha şükür yaxşıdır.